Salam əziz abituriyentlər, şagirdlər, valideynlər və kanalımızın dəyərli izləyiciləri. Söz verdiyimiz kimi Azərbaycan dili qəbul proqramına uyğun olaraq mövzu izahlarımızı davam etdiririk. Bu gün sizlərlə birlikdə leksikologiya 2 bölməsi üzrə, yəni leksikologiyaya aid olan ikinci izahımızı çəkəcəyik. Amonimlər, sinonimlər, antonimlər və frazoloji birləşmələr danışacağımız mövzulardan olacaq. Mən video izaha keçməzdən öncə siz videonu bəyənməyi, kanala abunə olmağı, video ilə bağlı olan fikirlərinizi şərh bölməsinə qeyd etməyi unutmayın. Həmçinin videolarımızı paylaşaraq bizə dəstək ola bilərsiniz. Bu tipli videolardan daha çox şagirdin yararlanmasına səbəb ola bilərsiniz. Elə isə gəlin keçək izahımıza. Amonimlərdə qalmışdıq axırıncı dəfə. Amonimlər. Gəlin birinci elə amonimlərdən başlayaq. Amonimlər. Deməli, amonimlər nədir? Deyilişi, yazılışı, ən əsası başlanğıc forması eyni, leksik mənaları, fərqli olan sözlər. Bəli, gəlin nümunələr deyək. Məsələn, hansı sözü nümunə göstərə bilərik? Tutaq ki, göstərirək şam sözün. Şam sözünün iki leksik mənası var. Birinci leksik mənası nədir? Qaranlıq olan zaman yandırdığımız şam. Deyirik ki, şamı yandırdı. İkinci mənası nədir? Axşam yeməyi mənasında. Şam yeməyinə endik. Baxın belə. Deməli, hər iki şam sözünün deyilişi, yazılışı və başlanğıc formaları eynidir. Amma leksik mənaları hər ikisi həqiqi mənadır və bir-birindən tamamilə fərqlənir. Baxın, bu tipli sözlərə deyirlər amonimlər. Amonimlərin bir sıra xüsusiyyətləri var. Amonimin birinci xüsusiyyəti ondan ibarətdir ki, amonimlərin tərəfləri həqiqi mənada olmalıdır. Həqiqi mənada olur. Bəli, ikinci şərt ondan ibarətdir ki, amonimlərin tərəfləri həm eyni, həm müxtəlif nitq hissələrinə aid ola bilər. Deməli, baxın, burada birinci şam sözü isimdir, ikinci şam sözü də isimdir. Deməli, bu amonimlərin, buradakı olan amonimlərin tərəfləri eyni nitq hissəsinə aiddir. Amma başqa bir nümunə yazaq. Məsələn, kök sözünü yazaq. Kök. Kök, bir var kök dolu bədənli adam, sifət. Bir də var ağacın kökü, bu olur isim. Baxın, buradakı amonimliyin tərəfləri isə müxtəlif nitq hissələrinə aiddir. Gəlin davam edək. Sonra amonimliyin başqa hansı xüsusiyyətləri var? Dedik ki, nə olur? Amonimlərin tərəfləri həqiqi mənada olur, eyni və müxtəlif nitq hissələrinə aid ola bilərlər. Amonimləri təşkil edən sözlərin tərəfləri quruluşca fərqli ola bilər. Deməli, tərəflərin quruluşu fərqlənə bilər. Nə demək istəyirəm? Yəni, bizə lazım olan məsələ onların başlanğıc formasının eyni olmasıdır. Yəni, quruluşları fərqli ola bilər. Məsələn, bir tərəf sadə, digər tərəf düzəltmə ola bilər. Tutaq ki, elə ən çox rast gəldiyimiz nümunə var. Yara sözü. Deyirəm ki, yara. Xalqın işinə yara. Xalqın işinə yara. Xalqın işinə yaranmaqda elə sözün, belə deyək, bütöv başlanğıc forması yara olacaq. Yəni, söz quruluşda necə olacaq? Sadə. Bir də deyirəm ki, əlimdəki yara. Aha, baxın, burada sözün kökü olacaq yar, a isə nədir?
leksik şəkilçi. Sözün başlanğıc forması nə olacaq? Yenə də yarı olacaq. Bu sözün quruluşu necədir? Düzəltmə. Aha. Başlanğıc formaları eynidir. Deyiliş, yazılış eynidir. Nə olsun quruluşları fərqlidir? Yenə də nə hesab olunacaq? Amonim hesab olunacaq. Baxın belə. Amonimlər ümumiyyətlə iki böyük qrupa bölünür. Leksik amonimlər var və qrammatik amonimlər var. Biz bunları həmçinin sinonimlərdə və antonimlərdə də görəcəyik. Leksik sinonimlər, qrammatik sinonimlər, leksik antonimlər və qrammatik antonimlər. Elə də çətin bir məsələ deyil. Leksik sinonimlik yazaq. Üzr istəyirəm, homonimlik. Leksik homonimlik odur ki, hər iki tərəf əsas nitq hissəsi olmalıdır. Əsas nitq hissələri arasında olan amonimlik adlanır leksik homonimlik. Məsələn, burada yazdığımız nümunələr. Biri feildir, biri isimdir. Bunların arasında olan amonimlik leksik amonimlikdir. Buradakı hər ikisi isimdir. Bunların arasında olan amonimlik leksik amonimlikdir. Burada biri sifətdir, biri isimdir. Bunların arasında olan amonimlik leksik amonimlikdir. Yəni, əsas nitq hissələri arasında. Əsas nitq hissələri arasında olan amonimlik leksik amonimlikdir. Bir də var qrammatik amonimlik. Burada tərəflərdən biri ya köməkçi nitq hissəsi olmalıdır, və yaxud da tərəflərdən hər ikisi köməkçi nitq hissəsi olmalıdır, və yaxud da bu şəkilçilər arasında ola bilər. Ümumiyyətlə, hər iki tərəf əsas nitq hissəsidirsə, bu leksik amonimlikdir. Yerdə qalan bütün hallar qrammatik amonimlikdir. Məsələn, şəkilçilər arasında şəkilçi. Köməkçi nitq hissəsi. Hissələri arasında, yəni hər iki tərəf köməkçi nitq hissəsi olsun. Köməkçi nitq hissəsi. Sonra, məsələn, bir tərəf əsas nitq hissəsi, bir tərəf köməkçi nitq hissəsi, bir tərəf əsas nitq hissəsi, bir tərəf şəkilçi, bir tərəf köməkçi nitq hissəsi, bir tərəf şəkilçi. Bunlar hamısı adlanır nə? Qrammatik homonimliklər. Deməli, məsələn, gəlin nümunələr yazaq. Tutaq ki, dadə şəkilçisi, bir var zərf düzəldən dadə şəkilçisi, bir də var isimin yerli kar şəkilçisi, dadə şəkilçisi. Baxın, bunların arasında olan amonimlik adlanır qrammatik amonimlik. Və yaxud da ancaq sözü var. Ancaq sözü həm ədat ola bilər, həm belə deyək də bağlayıcı ola bilər. Onların arasında olan amonimlik adlanır qrammatik amonimlik. Sonra dan sözü var. Bir var nəyisə danmaq mənasında feil. Bir də belə deyək də dan şəkilçisi var. O tək variantlı şəkilçi olur. Dan şəkilçisi çaydan, qəhvdan, güldan bu tipli sözləri düzəldəndə. Bunların arasında olan amonimlik qrammatik amonimlikdir. Və yaxud da daş sözü ilə, daş ismi ilə və yaxud da daş feili ilə belə deyək, daş şəkilçisi var. Onun arasında olan, məsələn, vətəndaş sözündə, sirdaş sözündəki şəkilçi. Onların arasında olan amonimlik qrammatik amonimlikdir. Baxın, daşmaq ismi ilə daş feili arasında olan amonimlik leksikdir. Çünki hər iki tərəf əsas nitq hissəsidir. Amma bu nitq hissələri ilə daş şəkilçisi arasında olan amonimlik adlanır qrammatik amonimlik. Ümid edirəm ki, bu mövzu sizə tam şəkildə aydın oldu. Keçək növbəti məsələlərə. Dilimizdə amonim hesab olunmur. Bunu 3 qrupa bölürlər. Bu sözlər 3 qrupa bölünər. Birincisi adlanır paronimlər. Nədir paronim? Bir hərfə görə fərqlənən sözlər. Bu sözlər demək olar ki, bizə bir çox hallarda həm sınaq imtahanlarında qarşımıza çıxır, həm də buraxılış imtahanlarında, hətta qəbul imtahanlarında da qarşımıza çıxa bilən bir məsələdir. Bir hərfə görə fərqlənən sözlər. Məsələn, qəlb sözü var. Bir də qəlb sözü var. Bir var insanın qəlbi, bir də var qəlb isə o, məsələn, kərpici falan tökürlər, müəyyən bir şeyi çıxartmaq üçün, formanı çıxartmaq üçün onun içərisinə lavazimət tökürlər və o alınır. Bu adlanır onun qəlbi. Sonra var mətn.
Bir də var mətin. Mətin dözümlü iradəlidir. Mətin isə, belə deyək də, o bizim işlədiyimiz testlər ki var, bax onlardır. Daha çoxdur var belə məhsullar. Nigah var, nikah var. Atlaz var, atlas var. Sənəd var, sənət var. Süfrə var, sürfə var. Məhsul var, məhsul var. Səpki var, səp. Ç ilə də var, c ilə də var. Baxın belə. Bu formada. Bir hərfə görə fərqlənən sözlər amonim hesab olunmur. Niyə amonim hesab olunmur? Çünki amonimliyin şərtləri nə idi? Deyiliş, yazılış, başlanğıc forma eyni olmalıdır. Bunlarda yazılış eynidirmi? Deyiliş eynidirmi? Deyil. Ona görə bu sözlər amonim hesab olunmur. Nə hesab olunur? Paronim hesab olunur. Daha sonra nə var? Omoqraflar var. Omoqraflar vurğuya görə fərqlənən sözlərdir. Bir var insanın alını, bir də var alın. Deməli, baxın, birində vurğu birinci hecadadır, birində vurğu sonuncu hecadadır. Bir var gəlin, bir də var gəlin. Evet, burada vurğunu qoya bura, burada da vurğunu qoya bura. Deməli, bu sözlərin deyilişləri eyni olmadıqlarına görə biz bunları amonim hesab etməliyik. Nə hesab eləyirik? Omoqraflar. Vurğusuna görə fərqlənən sözlər adlanır omoqraflar. Sonra üçüncü qrupu təşkil eləyir omoforumlar. Omoforumlar nədir? Başlanğıc formasına görə fərqlənən sözlər. Məsələn, gəlin birə sözünü götürək. Deyirəm ki, nə yazaq? Birə 10 dəqiqə işləyib. Aha. Buradakı bir sözün köküdür. Ədə yönlükar şəkilsidir. Bir də deyirəm ki, evdə birə var. Bit birə mənasında. Baxın, bu nədir? Bunun başlanğıc forması 1-dir. Bunun başlanğıc forması elə 1-ədir. Bu sözlər başlanğıc formasına görə fərqləndiyinə görə amonimliyin 3 dənə şərti vardır. Deyiliş, yazılış, başlanğıc forma. Bu sözlərin başlanğıc forması fərqləndiyinə görə biz bunları amonim hesab edə bilmərik. Keçək növbəti məsələyə. Çoxmənalı sözlərlə amonimlərin fərqi. Gəlin müqayisə eləyək, müqayisə aparaq. Çoxmənalı sözlər və amonimlər. Deməli, çoxmənalı sözlərdə biz 3 dənə şərtlə qarşılaşmışdıq. Çoxmənalı sözlərdə məcazilik var. Düzdür? Amonimlərdə isə nə var? Həqiqi məna olmalıdır. Çoxmənalı sözlərdə məna yaxınlığı var. Amonimlərdə nə olmalıdır? Mənalar fərqli. Çoxmənalı sözlər həmişə eyni hissəsinə aid olmalıdır. Yəni, tərəflər. Amonimlərdə necədir? Həm eyni, həm də müxtəlif. Gəlin görə ödəyirmü? Məsələn, burada yazıram ki, qapının ağzı. Bir də yazıram insanın ağzı. Aha, deməli, qapının ağzı və insanın ağzı. İnsanın ağzı həqiqi mənada, qapının ağzı məcazi mənada. Birinci şərtimiz ödəndi. Məcazilik var. Məna yaxınlığı. Qapının ağzından da nəsə içəri daxil olur. İnsanın ağzından da belə deyək də yemək və digər su kimi ləvazimatlar içəri daxil olur. Məna yaxınlığı var. Görünüş baxımından yəni bir oxşarlıq var. Hər iki ağız sözü isimdir. Gəlin burada məsələn kök sözünü yazaq. Kök. İsim kimi, bir də sifət kimi. Hər ikisi adam da kök ola bilər, ağacın da kökü olur. Həqiqi məna var. Kök adamla ağacın kökü arasında belə deyim, məna tayları bir-birindən tamamilə fərqlidir. Heç bir yaxınlıq yoxdur.
Bu da düz. Buradakı kök sözlərin müxtəlif nitq hissəsinə aiddir. Biri isimdir, biri sifətdir. Amma eyni nitq hissəsinə də aid ola bilər. Şərtlərimiz ödənilirmi? Ödənilir. Yəni amonimlərlə çoxmənalı sözləri qarışdırmırıq. Belə. Bu çoxmənalı sözlərin daha çox hissəsi var ki, onlar bilirik də bədən üzvlərimizlə bağlı olan bir məsələdir. Amma elə sözlər var ki, həm amonim, həm də çoxmənalı söz kimi işlənə bilər. Məsələn, üz sözü belə sözlərdəndir. Üz, bir var insanın üzü, bir var suyun üzü. Burada çoxmənalıdır. Bir var insanın üzü, bir də var dənizdə üzmək. Burada isə amonimdir. Və yaxud da belə deyək də boğaz ola bilər. İnsanın boğazı, çəkmənin boğazı çox mənalıdır. Amma o coğrafiyada termin kimi boğaz, bu artıq olur amonim. Sonra başqa nələri qeyd eləyə bilərik? Başqa, nə bilim, qaşdır, burundur, dildir, qoldur, beldir, kökdür, doludur, nə bilim, yoldur, yaydır və s. Baxın, bu tipli. Məsələn, bir var o oxu qoyub atdığımız əşya yay, bir də var tutaq ki, nəyisə yaymaq. Burada amonimdir. Amma məsələn, bir var, tutaq ki, kündəni yaymaq, bir də var xəbər yaymaq. Burada isə artıq çox mənalı olur. Baxın, belə işlər. Bəzi sözlər var ki, biz onları həm amonim, həm də omoqraf kimi düşünə bilərik. Bəli, həm çox mənalı söz kimi düşünə bildiyimiz, həm amonim kimi düşünə bildiyimiz nümunələr var, sayılır. Həm amonim, həm də omoqraf olan sözlər var. Məsələn, qoyundur, alındır, düyündür. İnsanın qoyunu, bir də o qoyun var, belə deyək də, qoyun quzu mənasındakı qoyun. Burada amonimdir. Bir də var, kitabı yerinə qoyun. Artıq burada vurğu fərqləndiyinə görə nə olur? Amoqraf olmuş olacaq. Belə, qoyun, alın, düyün həm amonim, həm omoqraf olmuş olur. Və bəzi sözlərdə var ki, həm omoform olur, həm omonim olur. Qazan, əsər, bax, bu tipli sözlərdəndir. Amonimlərin tərəfləri bir-birinə belə deyək də antonimlik təşkil edə bilər. Bu hal mümkündür. Məsələn, baxın, keçilmək sözünü yazıram. Keçilmək. Həmçinin bu yaman sözü də bu tipli sözlərdəndir. Nə demək istəyirəm? Keçinmək, bir var deyirsən ki, yaxşı pis keçinirəm də, yəni yaşayıram. Bir də var, xəstə keçindi, öldü. Ölmək. Görürsünüz, keçinmək sözü amonimdir, amma mənaları bir-birinə antonimlik təşkil etmiş olur. Belə, əlavə olaraq qeyd eləyək ki, antonimlərin tərəfləri hər ikisi məcazi mənada da ola bilər. Bu hansıdır? Frazoloji antonim dedim, amonimlərin tərəfləri məcazi mənada da ola bilər. Hər iki tərəfi məcazi mənada olur. Məsələn, baxın, can vermək. Amonimdir də, düzdür. Bir var, günəş bitkilərə can verdi, bir də var, əsgər döyüş meydanında can verdi. Bu frazoloji amonimlikdir. Yəni, amonimlərin tərəfləri, əgər frazoloji amonimlikdən söhbət gedirsə, hər ikisi məcazi mənada işlənə bilər. Sonra gəlib çıxırıq sinonimlərə. Sinonimlər nədir? Deyilişi və yazılışı fərqli olan, lakin mənaları bir-birinə eyni və yaxınlıq təşkil edən sözlər. Məsələn, cavan, gənc. Görürsünüz, deyiliş və yazılış müxtəlifdir. Amma leksik mənalar bir-birinə yaxındır. Ola bilər qoca, yaşlı, nə bilim, adam, insan. Baxın, belə. Deyiliş və yazılış müxtəlif, lakin leksik mənaları bir-birinə yaxınlıq təşkil edir. Sinonimlərin sayı dildə nə qədər çox olsa, belə deyək də, dil bir o qədər zəngin olur və ifadə imkanları çox olur. Sinonimlər bizə nəyə görə lazımdır? Təkrarçılığın qarşısını almaq məqsədi ilə. Sinonimlər iki yerə bölünür. Nisbi sinonimlər və mütləq sinonimlər. Nisbi, bir də mütləq. Nisbi sinonim nədir? Hər zaman bir-birini əvəz edə bilmir. Məsələn, tutaq ki, iri və böyük sözləri. Sinonimdir də, düzdür, leksik mənaları bir-birinə yaxındır. Lakin, tutaq ki, deyirəm ki, iri otaq, böyük otaq. Burada işləndi. Amma hər zaman işlənə bilməz. Mənim qardaşım məndən yaşca böyükdür deyə bildiyimiz halda, mənim qardaşım məndən yaşca yekədir deyə bilmirik. Deməli, bunların arasında olan sinonimlik nisbi sinonim. Mütləq sinonimlərin sayı daha azdır. Bir də mütləq sinonimlərin digər adı var, ona dublet də deyirlər. Məsələn, eynək,
gözlük sözləri. Aha, baxın bu sözlər bir-biri ilə mütləq sinonimdir və fərqi yoxdur. 1000 dənə də cümlə qursanız hər zaman bir-birini əvəz edə biləcəklər. Leksik sinonimlər var və qrammatik sinonimlər var. Əgər sinonimlik əsas nitq hissələri arasındadırsa, bu sinonimlik adlanır leksik sinonimlik. Məsələn, cavan, gənc leksik sinonimlərdir. Qoca, yaşlı leksik sinonimlərdir. Adam, insan leksik sinonimlərdir. Eynək, gözlük leksik sinonimlərdir. Amma məsələn, ba şəkilçisi, bir də la şəkilçisi. Bunlar hər ikisi şəkilçidir və bir-birinə sinonim şəkilçilərdir. Nə bilim, anda ilə arkən şəkilçisi, madanla mamuş şəkilçisi. Baxın, deməli bu şəkilçilər bir-biri ilə sinonimdir. Onların arasında olan sinonimlik isə adlanır qrammatik sinonimlik. Sinonimlərin tərəfləri eyni nitq hissəsi olmalıdır. Buna fikir verməliyik. Biz sinonimlərlə bağlı sual düşəndə bununla bağlı yanılırıq bəzən. Fikir vermək lazımdır. Məsələn, çiy sözü sifətdir, düzdür, amma bişməmiş. Bu feildir də, feili sifətdir. Tərəfləri eyni nitq hissəsinə aid deyil, deməli biz bunları sinonim götürə bilmərik. Həmçinin sinonim sözlərin kökləri də eyni olmamalıdır. Tutaq ki, bir var bivəfa, bir də var vəfasız. Bəli, buradakı sız şəkilçisi ilə bir şəkilçisi bir-birinə sinonimdir. Lakin bivəfa sözü ilə vəfasız sözü sinonim hesab oluna bilməz, çünki kökləri eynidir. Sinonimlərin tərəfləri fərqli quruluşa malik ola bilər. Eynək sözü sadə olduğu halda gözlük sözü düzəltmədir. Yəni quruluş da müxtəlif ola bilərlər, heç bir problem yoxdur. Gəlib çıxırıq antonimlərə. Nədir antonimlər? Antonimlər əks mənalı sözlərə deyilir. Fikrimizi daha təsirli ifadə eləmək üçün istifadə eləyirik. Məsələn, var antonimlər nədir? Qara, ağ. Bax belə. Sonra cavan, qoca, böyük, kiçik. Görürsünüzmü? Leksik mənalar bir-birinə belə deyək də antonimlik təşkil eləyir. Bu tipli sözlər adlanır antonimlər. Antonimlər həmişə eyni nitq hissəsinə aid olmalıdır. Biz burada söz yox, məsələn, gəl, get. Aha, bax burada nədir? Hər ikisi feildir. Burada hər ikisi sifətdir. Burada hər ikisi sifətdir. Burada hər ikisi sifətdir və s. Belə. Məsələn, məşhur sözü sifətdir. Amma tanınmamış sözü bu artıq feili sifətdir. Yəni, biri feildir, biri sifətdir. Biz bunları antonim hesab edə bilmərik. Antonimlərdə leksik antonimlər var. Əsas nitq hissələri arasında olan antonimlik. Baxın, bunlar əsas nitq hissələri arasında olan antonimlikdir, leksik antonimlikdir. Bir də şəkilçilər arasında var. Məsələn, l şəkilçisi ilə sız şəkilçisi antonimlik təşkil edən şəkilçilərdir və qrammatik antonimlikdir. Antonimlərin tərəfləri belə deyək, eyni nitq hissəsinə aid olmalıdır və kökləri eyni ola bilməz. Məsələn, bir var bisavad, bir də var savadsız. Aha. Burada antonimlik var, amma şəkilçilər arasındadır. Bisavadla savadsız sözləri isə antonim hesab oluna bilməz. Çünki kökləri eynidir. Bu şəkilçiyə görə olan bir məsələ deyil. Bu kökə görə olan bir məsələdir. Gəlib çıxırıq frazoloji birləşmələrə. Frazoloji birləşmələr demək olar ki, baxın, amonimlər və frazoloji birləşmə ilə bağlı hara gedirsinizsə gedin, bir sualınız vardır. Nədir frazoloji birləşmə? Deməli, birləşmənin tərkibində olan sözlər öz həqiqi mənalarından uzaqlaşaraq üçləri birləşir, yəni üçü və yaxud da ikisi birləşib, birlikdə yeni bir məcazi məna ifadə edirlər. Məsələn, baxın, əldən düşmək yazıram. Əldən düşmək. Əl nədir? İnsanın bir bədən üzvüdür. Nə bilim, yemək yeməyə, nəyisə qaldırmağa falan xidmət edir. Düşmək nə? Məsələn, yerə atılmaq, yıxılmaq mənalarını ifadə edən bir feildir. Əldən düşmək ikisi bir yerdə yorulmaq mənasını ifadə edir. Nə əl sözünün, nə də düşmək sözünün yorulmaq sözü ilə əlaqəsi yoxdur. Burada birləşmənin tərkibindəki hər iki söz öz həqiqi mənalarından uzaqlaşaraq birlikdə bir məcazi məna ifadə ediblər. Baxın belə. Frazoloji birləşmələr
bərabərdir bir feil. Quruluşda da mürəkkəb. Mürəkkəb söz. Söz. Baxın, frazoloji birləşmələr sözdür. Quruluşu da mürəkkəbdir. Mürəkkəb söz. Mürəkkəb feil. Bu qədər. Siz onların tərkibinə müdaxilə edə bilməzsiniz. Tutaq ki, məsələn, cin atına minmək. Nə bilim, cin bu olağanüstü bir qüvvələrdir, at miniş vasitəsidir, minmək də əyləşmək mənasını ifadə edir. Bunlar hamısı üçü öz həqiqi mənalarını uzaqlaşaraq birlikdə əsəbləşmək mənasını ifadə edirlər. Baxın belə. Biz buradakı heç bir sözün yerini dəyişib başqa söz qoya bilmirik. Məsələn, cin yerinə şeytan sözü, at sözünə nə bilim, maşın sözü qoya bilmərik. Yəni, frazoloji birləşmələrin, daha dəqiq desək, sabit söz birləşmələrinin tərkibinə müdaxilə edə bilmərik. Amma formasını dəyişə bilərik. Minmək, minəndə, minənlər, minib və s. İstənilən tipli qrammatik şəkildə artıra bilərik. Bunlar cümlənin bir sadə üzvü hesab olunur. Frazoloji birləşməni bir sözlə əvəz eləmək olar. Əsəbləşmək, yorulmaq mənalarını ifadə etdik. Amma frazoloji birləşmənin amonimi, sinonimi və antonimi frazoloji birləşmə olmağa məcburdur. Məsələn, cin atına minmək deyirəm ki, əsəbləşməkdir, bir də zəncir çeynəmək. Baxın, cin atına minmək sözünün belə deyək də, qarşılığı sinonimi əsəbləşmək sözü ola bilməz. Amma zəncir çeynəmək ola bilər. Çünki frazoloji birləşmənin sinonimi frazoloji birləşmə olmalıdır. Məsələn, can vermək. Vermək, söz vermək. Baxın, bunlar da frazoloji birləşmədir. Can vermək bir var yaşamaq mənasında, bir də var ölmək mənasında. Məsələn, günəş bitkilərə can verdi, onları diriltdi. Bir də var əsgər döyüşdə can verdi, yəni öldü. Və yaxud da söz vermək. O mənə söz verdi ki, dərslərini yaxşı oxuyacaq. Məclisdə Əliyə söz verildi ki, çıxış eləsin. Deməli, deyilişi və yazılışı eynidir. Leksik mənalar bir-birinə fərqlidir. Bu tipli sözlər olacaq amonim, frazoloji birləşmələr. Antonim də ola bilər. Məsələn, dilotu yemək çox danışmaq mənasındadır. Ağzı qıfıllanmaq az danışmaq mənasındadır. Frazoloji birləşmənin amonimi, sinonimi, antonimi frazoloji birləşmə olmalıdır. Frazoloji birləşmələrin çoxu elə feil formasındadır. Görürsünüz, vermək, söz vermək, zəncir çeynəmək, cin atına minmək, əldən düşmək. Cəmi 2 dənə nümunə var. 5 günlük dünyadır, bir də həftə 8, mən 9. Bunlar feil formasında olmasa da, yenə də frazoloji birləşmədir. Frazoloji birləşmələri cümlədə təhlil edən zaman biz onları belə deyək də, cümlənin bir sadə üzvü olaraq götürməliyik. Məsələn, söz vermək düzgün deyil. Ya da düzgündür. Necədir? Düzgündür. Nə? Söz vermək. Cümlənin sadə mübtədası. Etmək, olmaq, bilmək, qılmaq, bunlar frazoloji birləşmə yaratmır. Kömək etməkdir, adım olmaqdır, yaza bilməkdir. Bunlar frazoloji birləşmə deyil. Ola bilər, olmaq sözü, etmək sözü frazoloji birləşmənin tərkibində iştirak eləsin. Məsələn, ciyərli olmaq, ağlı başında olmaq və s. və ilə axır. Ümid edirəm ki, bu mövzumuz sizlər üçün yararlı oldu. Növbəti izahlarda görüşmək ümidi ilə.